biz Şuşadayıq, мы в городе Шуша. Самый первый мечети города. Мечеть Юхары Гёхераға. 1758 года постройки. С нами воин-освободитель, который участвовал и в освобождении города Şuşa. Bizim qardaşımız Hacıyev Samir Tofiqoğlu. öz hekayəsini danışsın. Расскажет свою историю. Buyur qardaş. İlk öncə başda şəhidlərimizi yad etmək istəyirəm Kamran bəy buradan. Yəni 4 ilin bundan öncə, yəni şəhidlərimizin böyük əziyyəti oldu. Bu yolları gəldik, qalxdıq. Öz vətənimizin torpağını birləşdirdik, azad etdik torpaqlarımızı. Cənab Ali Baş Komandanın əmri ilə. İstərdik ki, onlar da bizdən bu günləri bölüşdürsünlər, lakin yəni olmadı, onlara qismət olmadı. Amma onun övladları var, onlar bizi izləyirlər. Onlar fəxr eləsinlər ki, onların ataları necə bir həsrət hissini öldürüblər. 30 illik vətən torpağına həsrət olan Şuşamızın sakinlərini, Xocanlı, Xankəndinin sakinlərini hamısının torpağını azad ediblər. Mən ilk başda burada Volk müəllimə təşəkkür etmək istəyirəm. Yəni biz qardaşları bir araya gətirib sizin vasitəçiliyinizlə. Yəni sizi 4 il bundan öncə tanımırdıq, amma bugünkü gün yəni siz bizə əziz bir qardaş kimisiniz. Yəni böyük qardaş kimi hər zaman bizi toplayırsınız. Orxan bəyə buradan salamlarımı çatdırıram. O da bizə eyni ilə tədbirlərində iştirak edirik. Sizə də minnətdarlığımı bildirirəm. İnşallah bütün qazilərimiz can sağlığı tapar, ailələrin yanında xoşbəxt bir avan yaşayarlar. Siz Şuşa əməliyyatında iştirak edirdiniz. Bəli, ən çətin nə idi burada? Ən çətin daşaltı döyüşlərində iştirak etmək idi. Yəni Füzuli çətin idi. Daşaltı döyüşləri ondan da çətin oldu. Çünki əlverişsiz mühit olduğuna görə, yəni coğrafi mühit olduğuna görə bizdə çətinlik onunla bağlı yaranırdı. Və siz yaralısınız, düzdür? Bəli, Füzulidə ilk dəfə yaralandım Qaraxanbəyli istiqamətində, posta aldıqdan sonra. İndi fəxrdən, qürurdan 4 ildən sonra bu torpaqlara gəldiyimə görə hal-hazırda yəni sevincimin həddi-hüdudu yoxdur. Qarabağ Azərbaycandır. Çox sağ olun.